Salam dostlar, Minecraft serverında kaldığımız yerden devam edirik. Geçen bölümdə evi tamamlamışdıq, ikinci mərtəbəsində demir ağacı qurtarmışdıq və bəzi şeyləri düzəltdim evdə. Bu pəncərələr yerdən yuxarı olmuşdu, bir blok qoyduqdan sonra pəncərələri qoymuşduq, onu düzəltdim. Bir də aşağı mərtəbədə bu pəncərələri düzəltdim, tam ortalama deyildi. Hələli buradan evi tamamlamışıq, buradan sonra balkonu düzəltməyi fikirləşirəm evin qabağını. Bir də yuxarı tavanı bugün düzəldəcəyik. İlk öncə tavandan başlayaq. Odun falan toplamışam. Başlayaq tavanı düzəltməyə. Buradan belə başlayacağım. Bir də ki, yeni bloklardan istifadə edəcəm. Burada bitişən yerlərdə tamamilə bağlansın. Hətta belə qoyaq. Aha. Buranı da dəyişək. Tam görünsün bu açıqlıq olmur bloklarda. Bunlar belə yerləşdirək. Sonra baxaraq başqa belə yerlər varsa orada yerləşdirərik. Hələlik tavanın burasını tamamlayaq. Buradan kiçik bir çıxıntı eləyəcəm, daha sonra tərs qoya-qoya davam eləyəcəm. Tam mərkəzə çatma qədər. Digər tərəfdən də eyni şəkildə gəlib mərkəzdə birləşəcək. Buradan da davam eləyək, tam bir səhv qoydum. Tam birləşəcəyi yeri görmək üçün. Buradan belə eləsək, tərs dönə-dönə buradan gətiririk. Aha, buranı səhv qoydum. Belə. Hələ var. Tam mərkəzdə bir rəqənə qədər davam edəcəyik. Oradan da 2 dənə gəlsək, birləşər məncə. Buradan belə gəlsək. Aha, tam mərkəzdə birləşdik. Buradan artıq odunlar loqla davam edəcəm. Buranı belə qoysaq. Buranı belə. Aha. Buradan slab qoyarıq, yoxsa... Aha, yer üçün, yox. Oradan da slab qoyub davam eləyərik. Əslində, ora adi blok da qoysa olardı, tam görsənməyəcək. Yəni, yox. Belə qalsın, buraları tamamlayaq. Eyni şeyi arxa tarafa da eləməliyik. Belə... Aha. Bundan tərs qoyaq, davam eləyək. Tam mərkəz, sənə çatmamışıq. Stairs üstümüzdə var, artıqdan, yoxsa... Yoxdur, 2 dənə, son 2 dənə qalıb. Bura mərkəz idi, yəsən. Aşağı düşün, stairs düzəldək. Buradan baxaq, bunların hamısını çindirini görəm, yoxsa üstümüzdə odun heç yoxdur. 2 stick toplamışam, ona rəğmən hələ də çatmır, stick falan çatmaq üçün odun yoxdur. Kötüyü logolar da lazımdır bizə, ona görə də hamısını çevirmirəm. Nəsə, yəndə yuxarı çıxaq, davam edək düzətməyə. Aha, buradan necə çıxacaq? Hələlik, bıraq bunu. Sondan yəndən bıraq. Bu tərəfdən davam edək. Aha, buradan da belə davam eləsək. Aha, bir şey səhv edəlim. Burada rahat olmaq üçün buradan belə eləsək. Aha, buradan belə davam eləyək. Tam mərkəzdə birləşdirək. Bir dənə, 2 dənə çıxalıq. Aha, 2 dənə çıxsaq. Aha, tam mərkəzdə digər tərəfə... Aha, sözüm var. Digər tərəfə gedək. Oradan davam edək. Buradan belə davam edəsək. Digər tərəfə qədər. Aha. Buradansa belə edəcəyik. Və bura slablə bağlanacaq. Aha.
Demək olar ki, hazırda sadəcə içini doldurmaq qalır. Onun için sonra da doldura bilərik. Həli həlimiz onu istəyirsən dolduraq. Aha, səhv oldular. Evet. Tavan bu ara da boş qalacaq. Tavanın arasına da çist falan bəzi əşyaları qoya bilərik. Oranı da yəni boş keçməsək yaxşı olar. Ora boş qalsın. Ondan sonra çıxmaq üçün bura yenidən istifadə edək. Sonra balkonu düzəltməyə keçərik. Bura qalsın. İndi biz aşağı düşək. Aha, işte. Buradan hali ikisi bir... Ben yapmışım bir tane girmeye. Yara düştüm, ev yok. Buradan biraz kapsın falan koymuşam. Bunları bürüp ikisi bir balkon düzeltacağım. Şimdi el yazıyı görürsünüz siz de. Slab'dan düzeltacağım. Bunları da slab'a çevirin. Alındaki olumları. Aha. Sıxak hali indi. Buradan belə davam edəcəyik. Buradan saxlayalım. Belə davam edəsək, buradan da buranı tamamlayaq. Bu torpaqları qırın. Hamısını qırın, sonra götürərək. Hələlik lazım deyil. İndi çölə doğru 1 blok da olsun, yoxsa hələlik bir blok da çəkək, sonra baxarıq. Slab çatmayacaq, anlamamcə. Hələlik əlimizdə varlarla çəkək. Ondan sonra aqağın üçün yerdən müzadərisində. Ha, çatmadı, aqağın çəkək. Yarısını çəkdim bunların. Buradan aşağı düşürək, crafting table-dan slab düzəldək. Artı çox düzəldik. 30 dənə bəs eləyər. Buranı tamamlayaq, artıq gecə olmaq üzrədir. Sonra yaparıq, davam eləyər işimizə. Aha, buranı tamamladıq. Baxın, görüm, yata bilirəm. Ha, yox. Hələ var. Bir də buradan belə eləyəcəyik. Bunları götürüm, burdayı hamını bağlayaq. Bunları götürüm. Aha. Buradan belə eləsək, tam birləşmir. Bura bir silah baxsaq, aha. Bura bir silah baxsaq. Aha, buranı aşağı indirsək, aha, tam birləşdi. Buranı saxlayalım. Bizə işıq da lazım olacaq. Hələlik çərcələ yataq, ondan sonra işıq falan da quraşdırarıq. Aha. Yataq ondan sonra tam hasarla bağlayaq oranı. Buranı belə bağlayaq. Aha, tam bağlandı. Bura kiçik bir balkon alacaq. Bura oturmaq üçün falan yer və falan düzəldərik. Xoş bir görüntü üçün. Çöldən də bir baxaq. Aha, çöldən. O qədər də pis görsənmir. Ev tamamlarından sonra, bunları qırdıqdan sonra o qədər də pis görsənməyəcək. Buradan da loqla kiçik bir xətt çəksə elədir. Buranı bağlamaq üçün çatma doğracaq. Buranı da ikisi bir loqla bağlayarıq qıraq arxa tərəflərini. Daha yaxşı bir görüntü əldə edərik. Nəsə dostlar, video bu qədər. Digər bölümlərdə də evi artıq tam tamamlanmış hazırda başlayıb. Tarla falan, ərazini falan düzləşdirərik. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.